Quzey Azərbaycan azadlığa çıxanda, biz azadlığa çıxanda siz Təbrizdə idiniz, düzdürmü? Bəli. Necə bir hiss idi? Nə tər atmosfer idi ora? Mən 14-15 yaşındaydım. Şumal ki, burası azad oldu. Bizlər sonuçta anlırdıq da dünyada nə var, nə yox. Hamımız sevindik və aslında burada bir müstəqil dövlətin qurulması, hətta kitabında da bundan danışmışam. Burada bayrağın olması, bayrağa baxdıqca sevinməsi ki, bizim ölkəmiz dünyada, millətimizin adı var, görünür. Sonra Qarabağ müharibəsi başlandı. O elə bizim də elə, əlbəttə mən açığını deməm çünki 14 biraz uşaq, yəni kiçik idim, amma görürdüm məndən 4 yaş, 5 yaş, 10 yaş ikələr, onlar hətta bura gəlib burada savaşa qatılmaya bilə minlərlə nəfər. Bu danışıldı. Təbii olaraq o coşqu böyük idi. Sonra əlbəttə ki, sərhədlər açıldı. Ərdəbildə, Astarada çox gəlib getmək oldu. Bizim tayfalarımızdan da vardı burada Astarada, yuxarıda Astarada yaşayırdılar. Yəni atam gəldi burada bəzi uzaq qolma əqrəbalarımız tapmışdı. Aslında bu tarixə baxsaq, burada bu dövlətin qurulması xülasə olaraq aşağıda da kimliyin güclənməsinə nəticə oldu. Və əlbəttə sizlə dünən danışırdıq. Kimlik buradan gəlir, oradakı sistemdə baskısını daha gücləndirir. Bəli. Bu gücləndirəcək, o da gücləndirir. O gücləndirir, bu gücləndirir. Belə bir mübarizədir tamam. Bilirsiniz, mənim atam da hərbçidir və o da Qarabağ müharibəsində güneydən gələn nə qədər gəncin döyüşdüyünü deyir. Yəni çoxu orada yazılmaq istəyirdimi? Azərbaycan üçün döyüşmək istəyirdimi Güney Azərbaycandakı gənclər? İstəyirdi və indi siz demişkən mən nümunələr əlbəttə yaxından tanımasam da, amma dostlarımla danışdıqda təcrübələr paylaşıldı ki, arazı belə qeydiyyatçısız keçənlər olub. Siz demişkən, keçənlər. Kesib ki, tək o qoşulsun bizim orduya. Qoşulsun da elə o film kimi deyib, yaxşı, dövlət ora mərkəz dövlət izin vermir İran adlanan ölkə. Mən keçəcəyəm. Keçib indi gecə qaranqılıqda arazda deyir az olan suda hadi qaç tərəf. Gəlib özünü yetirib bir təhər. Çox bu, yəni bunu danışmaq lazım bəli.